Elə kəndin içindəcə itkin düşən 1955-ci il təvəllüdlü Zümrüd Bəkirovanın axtarışı ilə bağlı buradayıq. Qadının artıq itməsindən günlər keçməsinə baxmayaraq onu gördüm deyən yoxdur. Nə baş verir və bu qadının taleyi necə oldu, o haradadır? Bu işi ilə dalaşım, söyüm, kiməsə satacım yox. Özün idarə eləyirdi, hara gitsiydi, qayıdırdı. Bir ispişkə çöpü ondan alanmazdı. Axşama qədər gəzirdi, bir 3-4 reis Mallışıqlıya girib gəlirdi. İsti bilmirdi, soğuk bilmirdi, gecəsi gündüzü yox idi, gəzirdi. Onda gecə vaxtı da evin tanıyırdı da? Tanıyır, hər yeri tanıyır. Yox, elə sən deyən itməmişdi ağlı. Amma indiki zamanla danışmırdı, o keçmişlə danışırdı. Bu indiki zamana aid, kimsə hara getdi, onu demirdi. Elə ancaq deyirdi. Nə bilim, keçmişdə belə olub, keçmişdə elə olub. Normal ailədirlər, yox, pis deyirlər. Ay, qoşu ilə dalaşım, yoldan keçənə sataşım, yox, bir kəlmə. Qız canın qurban eləyən, bax, uşkəs var ha. Özü o yığdığı pullardan nəsə alıb, kiminsə uşağına bir konfet də olsa verir. Beni görəcək olar, gör neçə gündür. Bu, axıra, öydən çıxan günü sərizdə də hüzür oldu, yan deyərlər sizə. Sərəcədə hüzür ol, bak gedibmiş ora, deyir orada yiyib, içib zəriflər, çay zadına qədər deyir çay zad üçün. Belə oradan çıxıb o günün gedir. Vallah nə deyim, problemliydi da düzdür, bax gedirdi, bir də görürdün yolda gedir, yekə bir uzun ağaç qoltuğunda çəkə-çəkə gedirdi, yəni xəstə adam idi da. İndi biz baxırıq hazırda o çaya, ora keçmək mümkün deyil, çünki bütün palçıqdı o ərazi. Bax, o çayda da onun batma təhlükəsi ola bilər, amma hamı deyir ki, özünü qoruyan bir adam idi. Özün belə pis olmaq, alca maşın gəlirdi, yolun qırağı ilə gedirdi. Bir metr, metr yarım çəkilir ki, maşın geçsin, birdən mənə vurar. Sonra yoluna davam edir, arx qırağı olsun. Orada belə pis olmadı, valla pıl da görsə, qızıl da görsə, ona yaxınlaşıb girməz ki, düşərəm arxa. Malcı elətdirirdik. Belə həmişə getdiyi kənd olub, yəni kətdən qıraq olub. Nə vaxt gedib, yəni qayıdıb. Günorta da qayıtmasa, günortadan sonra qayıdıb. Yəni, belə nə təhədim, onun əlinə kimsə nə içəb edəndə, acı belə deyirdi, 10 qəpik versinlər. Onu gətib evə verməmiş, yəni qayıdıb bir qapıya girəndə öldü. Bəs bacınız dedi ki, hədə qorxu gəlirdilər ki, bəzən, məsələn, yəni kimin sevinə nəsə götürür, həyətinə nəsə götürür? Götürürdü, həyətdən də götürüb, demirəm. Mesela girirdi, çıxanda nəsə indi belə deyirdi, açar da götürüb, əhqabı da götürüb, mən o yalandan dananmaram ki, yəni götürüb. Amma hərdə qorxum, valla mən Bakıda olmam, yəni belə nə tərdiyim, ayda bir dəfə, yəni kərdən bir dəfə gəlib gedirəm. İnsan deyə demirəm, maşını bəhs sürər, yığışdırılmaz, dəyər, belə nə tərdiyim, ölməsə də yaralana, bəlkə də, yəni mən çox şey keçir, dağılma, insanlıq, nə bilim. Dedim, bəs aparır evində saxlayan, malcı elətdən sonra bıraxar, yəni qorxusundan deməz. Elə bir şey varsa, kimsə edibsə, xarş edir, mən gəlsin versin. Yəni, şəxsən, mən deyirəm ki, öz kişiliyimə deyirəm ki, o insandan şikayət eləmək. Təşə olam, gəlsin. Allah onu da olsun, bax, buranın gəlsinə əl basım ki, o insandan şikayət eləmişəm. Mən gün o gecə getmək istəyirdi. Yəni, mən onu saxladım. Çünki onu bir dəfə də əyağın it yemişdi o çıbar. Qorxumdan mən onu gecə qapı bağladım, yəni qoymadım. Nə qədər dedi, anna, bıraq gedim, karıbqa cırığı gətirim, mən onu qoymadım. Onu axşam nə yaxşı ki, saxladım. Amma, qurbanım Allah, axşam saxladım, gündüz getdi. Axşam nə bilər, dedi, anna, bıraq, anna, bıraq. Onda bir şey də var idi ki, yəni kimsə qapıya qoymazsa, deyirdi, Allah məni öldürsün, filan kəsin əlindən bezmişəm. Allah məni öldürsün, filan kəsin əlindən bezmişəm. Yəni, bir də görsün, dediyi insan qapı, deyirik, filan kəsin əlindən bezmişəm, alım. Amma bir dəqiqə keçmə, həmin insanın evində də olurdu olsa. O insan kiri saxlamırdı bir dənə. Yəni, gecə də bu insan çıxıb yolda gəzib, yenə də evində olub. Mən sadəcə, onun ölümü yox, mən biləm ki, mən anam kiminsə əlindədir. Ola bilə hədə qorxu gəlmək üçün vırıblar, xəsarət yediriblər, ola bilə gizlə də bilərlər. Mən anamın ölümün ömrü boyu fikirləşə bilmərəm, ömrü boyu. Bilmərəm, bəlkə də öldürüblər, atıblər harasa qorxularından. Hər şey ürəyimə gəlir, hər şey.